milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Azərbaycan dili fənninin bugünkü mövzumuz sadə cümlə şəxsə görə növləridir. Biz sizinlə bugün sadə cümlə şəxsə görə növləri haqqında danışacağıq. Lakin əvvəlcə onu qeyd edək ki, biz sintaksis bölməsində daha böyük vahidlərdən, sözlərdən, söz birləşmələri və cümlələr haqqında danışdıq və cümlələr haqqında məlumat verək ilk öncə ki, cümlənin məqsəd və intonasiyaya görə 4 növ var idi. Nəqli cümlə, sual cümləsi, əmr cümləsi və nida cümləsi. Nəqli cümlədə adi intonasiya ilə deyilirdi, məlumat xarakterli cümlələr idi. Sual cümləsi sual məqsədi ilə verilirdi və cavab almaq məqsədi ilə. Əmr cümləsində deməli xahiş, əmir, məsləhət məqsədli işlədilən cümlələr idi. Nida cümləsi yüksək hiss və həyəcanla deyilirdi və bunların hər birində özünə məxsus durğu işarəsi var idi. Əgər biz sual cümləsini müəyyənləşdiriksə, mütləq sonunda sual işarəsi olmalıdır. Nida cümləsinin sonunda mütləq nida işarəsi, nəqli və əmr cümləsinin sonunda nöqtə olurdu. Bəs biz bunları necə fərqləndiririk? Əlbəttə, əmr cümləsinə xahiş, əmr bildirdiyi üçün və ən əsası əmr cümləsinin xəbəri, yəni feili olacaqdır feilin əmr şəklində. Mütləq cümlədəki feil əgər əmr şəklindədirsə, biz bu cümləni əmr cümləsi götürməliyik. Və cümlənin ikinci dərəcəli üzvlərin iştirakına görə iki qrupa bölürük. Geniş cümlələr və bir də müxtəsər cümlələr. Müxtəsər cümlələrdə mübtədə və xəbərdən ibarət olur və ya sadəcə xəbərdən və ya sadəcə mübtədədən ibarət ola bilər. Lakin ikinci dərəcəli üzvlərin iştirakına görə isə cümlələr geniş cümlələr olacaqdır. Geniş cümlələrdə ümumiyyətlə vacib deyir ki, mütləq mübtədə olsun və yaxud da mütləq xəbər olsun. Geniş cümlələrdə ən azı bir dənə də olsa ikinci dərəcəli üzvlərdən biri varsa, biz bu cümləni geniş cümlə götürəcəyik. Məsələn, cümlə ikinci dərəcəli üzvlərdən və bir də xəbərdən ibarət olur. Tutalım ki, ola bilər cümlə təyin və xəbərdən ibarət olmuş olsun və s. Yəni, bu cümlə olacaq da artıq geniş cümlə. Burada biz həcmini deyil, cümlə üzvlərinin iştirakına görə müəyyənləşdirəcəyik. Və cümlələrin quruluşca növlərinə gəldikdə isə sadə və mürəkkəb fərqləndirəcəyik. Necə ki, söz birləşmələrini iki yerə böldük, dedik ki, sadələr niksələrlə ifadə olunurdu, mürəkkəblər söz birləşmələri ilə. Cümlələr isə fərqlidir. Sadə cümlələrin bir qrammatik əsası olur, yəni bir mübtədə və xəbərdən ibarət olur və yaxud da sadəcə xəbərdən ibarət ola bilər. Lakin mürəkkəb cümlələrin tərkibində isə ən azı iki sadə cümlə olmalıdır. Yəni, cümlənin iki qrammatik əsası olmalıdır. İki qrammatik əsas deyərkən, yenə də biz mübtədə və xəbər, yəni baş üzvləri nəzərdə tuturuq. Və biz sadə cümlə şəxsə görə növlərinə deyərkən, burada artıq şəxs deyərkən, qrammatikada mübtədə nəzərdə tutulur. Şəxs deyəndə sadəcə biz bildiyimiz insan deyil, burada qrammatikada İstənilən, yəni nə sualına cavab verən bir əşya belə, yəni mübtədəmiz hesab olunur və biz buna görə deyirik ki, şəxsə görə cümlənin növləri deyə fərqləndiririk. Bəs hansı növləri var? Müəyyən şəxsli cümlələr, qeyri-müəyyən şəxsli cümlələr, ümumi şəxsli cümlələr, şəxsi cümlələr və adlıq cümlələr. Onu da qeyd edək ki, ilk 4, yəni müəyyən şəxsli, ümumi şəxsli, qeyri-müəyyən şəxsli və şəxsi cümlələr xəbər əsasında formalaşır. Bu cümlələrin mütləq xəbərləri olur. Lakin adlıq cümlə isə xəbər əsasında formalaşmır. Ümumiyyətlə, adlıq cümlələrdə xəbər olmur, mübtədə əsasında formalaşır. Müəyyən şəxsli cümlədə iş görənin mübtədanın məlum olduğu cümlələrdir. Demək ki, müəyyən şəxsli cümlələr mübtədəsi olur və mübtədəsi bütün
cümlələr deyə bilər ki, müəyyən şəxsli cümlələrdir. Xəbəri bütün şəxslər üzrə, tək və cəmdə ola bilir, bütün şəxslər üzrə həm ismi, həm feili xəbərli olur, həmçinin mübtədəsi buraxılmış olur. Lakin mübtədəsi buraxılsa belə biz, mən, sən, o, biz, siz əvəzliklərini qoya biliriksə, cümlədə bərpa edə biliriksə, bu cümlələr müəyyən şəxsli cümlələrdir. Ancaq onu qeyd eləyək ki, xüsusilə bu şəxs əvəzliklərini onları saymıram, onlardan başqa digər şəxs əvəzliklərini yerinə qoya bilərik. Və həmçinin cümlə üzvlərinə yalnız mübtədə buraxıla bilər. Yəni digər cümlə üzvləri buraxıla bilməz. Bu yalnız mübtədə də ola bilər. Və həmçinin bütün şəxslərdə də olması onu digər cümlə üzvlərindən digər şəxsə görə növlərdən fərqləndirir. Məsələn, deyə bilərik ki, məktəbə getməliyik. Bu cümlədə baxırıq ki, mübtədə yoxdur. Lakin biz asanlıqla deyə bilərik ki, biz məktəbə getməliyik. Yəni, şəxs sonluğunu əsasən biz burada mübtədəni bərpa etmiş olduq. Demək ki, buraxılmış mübtədə burada biz şəxs əvəzliyidir. Bu artıq olacaq müəyyən şəxsli cümlə. Amma ümumiyyətlə cümlə mübtədəsi varsa, yəni bütün mübtədəsi olan cümlələr yenə də müəyyən şəxsli cümlələr hesab olunur. Digər cümlə növlərini tapanda da ilk növbədə biz buna diqqət eləməliyik ki, cümlənin mübtədəsi varmı, yoxmu? Qeyri-müəyyən şəxsli cümlələr, qeyri-müəyyən şəxsli cümlələrin mübtədəsi olmur və burada iş və hərəkət müəyyən bir qrup şəxslərə şamil olunur və həmçinin müqayisəli şəkildə verilir. Və qeyri-müəyyən şəxsli cümlələrin ilk öncə yadda saxlayır ki, xəbərləri üçüncü şəxsin cəmində olur. Getdilər, toplaşdılar və s. Yəni, larlərlə bitir və mübtədəsi yoxdur. Lakin biz bura xəyalən onlar düşünə bilirik. Məsələn, deyə bilərik ki, kəndin kənarına toplaşmışdılar. Yəni, kəndin kənarına müəyyən bir qrup şəxsə, yəni 5-6 nəfər kimdirsə, onlar toplaşmışdılar. Bu olacaq qeyri-müəyyən şəxsli cümlə. Və həmçinin bu cümlələrdə biz sanki, güya, elə bil ki tipli bənzətmə bildirən modal sözlərə rast gələ bilərik. Məsələn, sanki başına qaynar su tökdülər. Məsələn, bu cümlə artıq qeyri-müəyyən şəxsli cümlədir. Yəni, burada artıq bənzətmə modal söz olduğu üçün birbaşa biz götürə bilərik. Həmçinin nə oldu? Cümlənin mübtədəsi olmamış oldu. Və ümumi şəxsli cümlə. Ümumi şəxsli cümlə mübtədəsi olmayan cümlələrdir yenə də dediyimiz kimi. Və xəbərləri üçüncü şəxsin cəmində və bir də ikinci şəxsin təkində olur. Ümumiyyətlə, ümumi şəxsli cümlələrdə hərəkət və hökm ümumi şəkildə hamıya aid edilir. Əsasən, atalar sözləri, məsələlər, hikmətli fikirlərlə ifadə olunur. Ümumiyyətlə, bu cümlələrdə ifadə olunan fikir təkcə müəyyən bir qrup şəxslərə deyil, sənə, mənə, ona deyil, bütün cəmiyyətə ithaf olun. Yəni, bu məsləhət bütün cəmiyyətə verilir. Təkcə sən, mən deyil, ümumi şəkildə hərəkət və hökm hamıya aiddir. Ancaq onu deyək ki, bütün atalar sözləri və məsələlər ümumi şəxsi cümlələr deyil. Çünki ola bilsin ki, həmin atalar sözünün tərkibində mübtədə var və varsa bu artıq müəyyən şəxsli cümlə olacaq. Məsələn, deyək ki, igid ölər, adı qalar. Bəli, bu atalar sözüdür, lakin kim ölər? İgid. Bu cümlə mübtədəsi olduğu üçün bu birbaşa oldu müəyyən şəxsli cümlə. Və dedik ki, həmçinin ikinci şəxsin təkində ola bilir, sansənlə bitə bilir. Məsələn, nümunə üçün deyə bilərik ki, dənizin kənarında addım başı balıq qulağına rast gəlirsən. Bəzi şagirdlər burada çaşa bilərlər ki, çox asanlıqla sən dənizin kənarında addım başı balıq qulağına rast gəlirsən. Yəni, biz bura səni artıra bilirik, yəqin ki, bu müəyyən şəxsli cümlədir. Xeyr, əgər mən ora səni artırsam, o zaman cümlənin mənası təhrif olacaqdır. Yəni, burada hərəkət və hökm təkcə sənə aid deyil. Yəni, kim həmin dənizin kənarından keçərsə, təkcə sən deyil, kim keçsə, addım başı balıq qulağına rast gələcəkdir. Yəni, təkcə sən deyil, hər kəs. Kim keçərsə rast gələ bilər. Ona görə bu cümlə ümumi şəxsli cümlədir. Mütləq biz burada fikrin ifadəsinə diqqət eləməliyik. Və həmçinin biz qeyri-müəyyən şəxsli cümlə dedik ki, üçüncü şəxsin cəmində olurdu və ümumi şəxsli cümlədə üçüncü şəxsin cəmində ola bilirdi. Yenə də, məsələn, baxırıq hər ikisi larlarla bitən cümlədir. Seçmə üsulundan istifadə eləyəcəyik. Bəli, cümlə üçüncü şəxsin cəmindədir. Lakin əgər 5-6 nəfərə aiddirsə, dediyim kimi, gecə yuxudan oyatdılar. Gecə yuxudan oyadan müəyyən bir qrup şəxslərdir. Yəni 5-6 nəfərdir. Bütün hər kəs səni gecə yuxudan oyatmır ki, demək ki, burada qeyri-müəyyən şəxsli cümlə olacaqdır. Ancaq deyəndə ki, məsələn, qonağı hörmətlə qarşılayarlar. Hə, qonağı hörmətlə qarşılayan 5-6 nəfərə aid deyil. Bu bir adətdir, bu bir hikmətli fikirdir. Hər kəs qonağı hörmətlə qarşılamalıdır. Artıq bu nə oldu? Hərəkət və hökm hamıya aid olduğu üçün ümumi şəxsli cümlə olmuş oldu. Və gəlin indi testlər üzərindən izah edək.
istirahət zonasını xeyli maraqlı insanlarla qarşılaşırsan, aha, cümlədir şəxsə görə növünü müəyyən edin. Əlbəttə birinci növbədə baxacaq cümlə mübtədəsi varmı, yoxmu? Harada istirahət zonasında yer zərfliyimizdir. Kimlə qarşılaşırsan, insanlarla tamamlıqdır. Necə insanlarla maraqlı olacaq bizim təyinimiz? Nə qədər xeyli, bu da yenə olacaqdır təyinimiz. Nə edirsən, qarşılaşırsan, xəbər. Cümləni təhlil etdim. Niyə? Çünki cümləyə baxaq görə mübtədə varmı, yoxmu? Yoxdur mübtədə. Demək ki, yoxdursa, sansən, bəli, ola bilər ümmi şəxsli cümlə. Çünki ümmi şəxsli cümlənin xəbəri ikinci şəxsin təkində olurdu. Və həmçinin hərəkət və hökum hamıya aiddir. Yenə də istirahət zonasında olan, yəni maraqlı insanlarla qarşılaşan təkcə sən deyil, hər kəsdir. Buna görə cümlənin növü ümmi şəxsli cümlə və C variantı olacaq. Məntiqə əsasən nöqtələrin yerinə uyğun gələn cümlə növünü müəyyən edin. Bizə verib müəyyən şəxsli cümlə, şəxsiz cümlə, üçüncü boş buraxılıb, dördüncü adlıq cümlə, beşinci qeyri-müəyyən şəxsli cümlə. Demək ki, burada bizə verməyib ümumi şəxsli cümləni. Biz axtarmalıyıq ümumi şəxsli cümləni və cümlələrin məzmununa əsasən baxaq. A variantı, atamın ondan çox acığı gəlirdi. Gördüyünüz kimi, ümumiyyətlə, burada mən cümləni təhlil etməyəcəm. Niyə? Çünki xəbərimiz üçüncü şəxsin təkindədir. Acığı gəlirdi. Bu, əslində, şəxsiz cümlədir. B variant, Bakının cilovlanmayan küləkli günü. Burada xəbər yoxdur, sanki bitmiş fikir yoxdur. Bu olacaqdır adlıq cümlə. C, qurtdan qorxan qoyun saxlamaz. Burada da yenə xəbər var ki, nə üçüncü şəxsin cəmində deyil, nə təkində deyil. Hətta təhlil eləyə bilərik, kim qoyun saxlamaz, qurtdan qorxan, cümlə mübtədəsi var, müəyyən şəxsli cümlə olacaqdır. D, şəfəq açılanda geri qayıtdılar. Aha, nə zaman geri qayıtdılar? Şəfəq açılanda, haraya qayıtdılar geri zəfliyimiz, nə etdilər? Qayıtdılar. Yəni, burada müəyyən bir qrup şəxslərdir. Şəfəq açılanda hər kəs geri qayıtmır, 3-4 nəfər kimdirsə onlar geri qayıdır. Bu olacaq qeyri-müəyyən şəxsli cümlə. Y variantı, işləməyənə tənbəl deyərlər. Doğrudan da xəbəri larlər üçüncü şəxsin cəmindədir, mübtədəsi yoxdur. İşləməyənə tənbəl deyərlər, hərəkət və hökum hamıya aiddir. Ona görə də Y variantı ümumi şəxsli cümlədir və bizim elə üçüncü buraxılmış cümlə növümüz odur. Ümumi şəxsli sadə geniş cümləni seçin. Demək ki, sadə deyirsə, demək, bu cümlə mürəkkəb cümlə olmamalıdır. Quruluşuna görə sadə cümlə olmalıdır. Və geniş cümlə deyirsə, mütləq burada ikinci dərəcəli üzvlərdən biri olmalıdır. Baxaq, yetim qulu onun nəyindən qorxduğunu bilmirdi. Mən bu cümləni ümumiyyətlə təhlil eləməyəcəm. Niyə? Çünki xəbəri üçüncü şəxsin təkindədir. Bizə nə lazımdır? Larlər və sansənlən bitən cümlə lazımdır. B. Qurtdan qorxan qoyun saxlamaz. Aha, bu cümlə ümumi şəxsli cümlədir. Kim qoyun saxlamaz, qurtdan qorxan, mübtədədir, nə etməz, qoyun saxlamaz xəbərdir. Bu cümlə mübtədə və xəbərdən ibarət olduğu üçün geniş deyil, müxtəsər cümlədir. C. Atamın ondan çox acığı gəlirdi. Bu cümlədə yenə xəbəri üçüncü şəxsin təkindədir. Təhlil eləmirəm, şəxsiz cümlədir. D. Variantı yaxşılığa yaxşılıq etmək hər kişinin işidir. Yenə də xəbər üçüncü şəxsin təkindədir, təhlil etmirəm. Bu da olacaqdır ya şəxsiz cümlə, əgər mübtədəsi varsa olacaq müəyyən şəxsli cümlə. Y variantı, kursun koridorunda addımbaşı müəllimə rast gəlirsən, gəlirsən, sansən, bəli ikinci şəxsin təkindədir, cümlənin mübtədəsi yoxdur, hərəkət və hökum ümumi hər kəsə aiddir. Yenə də təhlil edək, harada addımbaşı müəllimə rast gəlirsən, kursun koridorunda oldu bizim yer zəfliyi. Necə müəllimə rast gəlirsən, addımbaşı oldu bizim zəfliyimiz. Kimə müəllimə tamamlığımız? Demək ki, cümlənin mübtədəsi yoxdur, hətta təhlil də etdik. Cavabımız elə olacaq Y variantı. Cümlələrin növlərini ardıcılıqla göstərin. Baxaq, deməli, görünən kəndə bələdçi lazım deyil. Deməli, nə lazım deyil bələdçi? Bu olacaqdır bizim mübtədəmiz olduğu üçün müəyyən şəxsli cümlə. Hər addım başı böyük tikiliyə rast gəlirsən. Sən deyil, hər kəs rast gəlir. Cümlədə mübtədə yoxdur və ikinci olacaqdır ümumi şəxsli cümlə. Üçüncü, baharın ilk günlərindən biri idi. Burada baharın ilk günlərindən biri ismi birləşməmizdir. İdi isə tək şəkildə təhlil olunmur bildiyimiz kimi cümlə birbaşa xəbərdən ibarətdir və xəbəri üçüncü şəxsin təkindədir. Bu isə şəxsiz cümlədir. Deməli, birinci cümləmiz müəyyən, ikinci cümləmiz ümumi şəxsli cümlə, üçüncü isə şəxsiz cümlə, bu da olacaqdır Y variantı.
Ardıcılığı gözləməklə sadə cümlələrin şəxsə görə növlərini müəyyənləşdirin. Baxaq, qorxan gözə çöp düşər. Deməli, nə edər? Düşər. Hansı gözə çöp düşər? Qorxan gözə. Bu təyindir. Və nə düşər? Çöp. Cümləmizin mübtədəsi var. Demək ki, bu müəyyən şəxsli cümlədir. Onu aparırlar. Burada kimi onu tamamlıqdır. Müəyyən bir qrup şəxslər aparırlar. Bu isə olacaq qeyri-müəyyən şəxsli cümlə. Bəs böyüyə salam verməzlər. Aha, xəbər üçüncü şəxsin cəmindədir. Burada kimə, böyüyə tamamlıqdır. Salam verməzlər bizim xəbərimizdir. Cümlədə mübtədə yoxdur. Hərəkət və hökum hər kəsə aid olduğu üçün ümumi şəxsli cümlədir. Sahil bağı, uşaqların səsi, gördüyünüz kimi xəbər yoxdur. Bu cümlə isə adlıq cümlələrdir. Ağaclara qulluq edilir. Nəyə? Ağaclara tamamlıq, qulluq edilir bir yerdə xəbərdir. Bu isə şəxsiz cümlədir. Demək ki, birinci cümləmiz oldu müəyyən şəxsli cümlə. İkinci cümlə qeyri-müəyyən şəxsli cümlə. Bu C variantıdır. Üçüncü ümumi şəxsli cümlə oldu. Deməli, sahil bağı uşaqların səsi adlıq cümlə. Sonuncu isə şəxsiz cümlədir və bu da uyğun gəlir C variantına. Yenə də uyğunluğu müəyyən edin. İsmi xəbərli şəxsiz cümlədir. Demək, şəxsi cümlələr həm ismi, həm də feili xəbərli ola bilir. Biz burada diqqət edək ki, xəbər ismi xəbərli olsun. Deməli, baxaq, həmçinin deyir müəyyən şəxsli cümlədir və müxtəsər adlıq cümlədir. Biz bunları seçməliyik. El gözü tərəzidir. Nə tərəzidir? El gözü. Cümlə mübtədəsi var və bu olacaqdır müəyyən şəxsli cümlə. Deməli, müəyyən şəxsli cümlə 2-yə A uyğundur. Xəstənin vəziyyəti barədə məlumat verildi. Nə barədə məlumat verildi? Xəstənin vəziyyəti barədə tamamlıqdır. Məlumat verildi, xəbərdir. Xəbər üçüncü şəxsin təkindədir. Mübtədəsi olmadığına görə şəxssiz cümlədir. Ancaq məlumat verildi bizim, deməli, feili xəbərimizdir. Buna görə də burada şəxssiz feili xəbərli cümləni bizdən istəmir. Demək ki, B heç birinə aid deyil. Əzəmətli Şuşa qalası. Hə, bu adlıq cümlədir. Necə Şuşa qalası əzəmətli? Burada artıq təyin və mübtədədən ibarətdir bu cümlə. Təyin olduğu üçün, ikinci dərəcəli üzv olduğu üçün bu cümlə geniş cümlədir. Bizə isə müxtəsər adlıq cümlə lazımdır. Demək ki, C də heç birinə uyğun deyil. D, günəşin batan vaxtı idi. Bəli, günəşin batan vaxtı ismi birləşməmizdir. İdi ilə bir yerdə cümlədə xəbər olmuşdur. Həmçinin ismi xəbərdir və elə ismi xəbərli şəxsiz cümlə D aiddir birinciyə. Y, Vagifin evi. Vagifin evi bir yerdə, deməli, mübtədədir. Bu isə adlıq cümlədir. Bu da aiddir. Müxtəsər adlıq cümlə 3 aiddir. Demək, bir dəfə də deyək, ismi xəbərli şəxsiz cümlədir. Deməli, birincidə oldu günəşin batan vaxtı 1D. Müəyyən şəxsli cümlədir. El gözü tərəzidir. 2A aid oldu. Müxtəsər adlıq cümlədir. Y variantı Vagifin evi. Uyğunluğu yenə də müəyyən edin. Ümumi şəxsli cümlə, qeyri-müəyyən şəxsli cümlə və şəxsiz cümlələri axtarmalıyıq. Baxaq, gecənin xeyrindən gündüzün şəri yaxşıdır. Nə yaxşıdır? Gündüzün şəri. Deməli, bu artıq cümlə mübtədəsi olduğu üçün müəyyən şəxsli cümlədir. Ancaq bizə verilənlərdə, yəni müəyyən şəxsli cümləyə ehtiyac yoxdur. B variantı məhkəmədə şahidlərə də söz verildi. Gördüyümüz kimi söz verildi şəxsiz cümlədir. Cümləmizin mübtədəsi yoxdur. Demək ki, B üçüncüyə aiddir. Hər ayın bu günü klinikada xəstələri pulsuz müayinədən keçirirlər. Aha, müayinədən keçirirlər deməli bizim xəbərimizdir və gördüyünüz kimi keçirirlər üçüncü şəxsin cəmindədir və burada müəyyən bir qrup şəxslərdir, yəni qeyri-müəyyən şəxslərdir müayinədən keçirən. Söhbət burada yenə də 3, 4, 5, 6 nəfərdən gedir, hər kəsdən getmir. Ona görə də biz bu cümləni, C variantında olan cümləni qeyri-müəyyən şəxsli cümlə götürəcəyik. 2-yə aid oldu C. Vətən yolunda gərək canımdan belə keçməyi bacarasan. Burada hərəkət və hökum ümumi hər kəsə aiddir və cümlənin mübtədəsi yoxdur. Ona görə də deməli D aid olacaq ümumi şəxsli cümləyə. Bu aralar başım çox qarışıqdır. Bu cümlənin nə çox qarışıqdır? Başım mübtədəsi olduğu üçün heç birinə aid olmadım. Beləliklə dərsimiz başa çatdı. Sağ olun.
Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan hədəf kursları, öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Mehdiabadda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyünürük. Telefon 077 555 0121.